Son gün qaldığına görə nə alsan 25 manat yox, 20 manat. Bilirsiniz ki, nə alsanız 25 manat kampaniyamız davam eləyir. Sabah son günümüzdür. 10 avqust son gündür. Bu gördüyünüz geyimlər bütün mağazada 25 manat yox, yalnız son gün üçün hər biri 25 manat yox, 20 manat. 5 manat da endirim elədik. Baxın, bu cür ikili, üçlü dəstlər hər biri 20 manat. Yalnız son gün. Vaxtı uzatmırıq, artırmırıq. Uzaq başı xahişlər olsa əlavə 1-2 saat gözləyə bilərik, mağazanı gec bağlaya bilərik. Amma vaxtı uzatmırıq. Baxın bu ştafellər. Bir dənə göstərək. Hər biri 20 manat. Gəl bura. Katanlardan göstərək. Baxın, katan. Ölçüləri az qaldığına görə 5 manatlıq endirim elədik ki, kim istəyir yararlansın. Ola bilər də indi kimcə razmer tapa bilər, yəni bir çoxunun razmerləri də var hətta. Bax buranın ümumi çək, hər biri 20 manat. Buradan da çəkə çəkə gəl. Ziyafət geyimləri, koftaları çək, maişli, katan koftalar, sərin. Son gün qaldığına görə nə alsan 25 manat yox, 20 manat. Yalnız son gün. Bu ştab şifon modelləri də çək. Bütün mallar hər biri tək qiymət 20 manat.